Salam değerli izleyiciler, Mart ayının 26-cı 2024-cü saat 13:45-ə qədər olan ən son xəbərləri diqqətinizə çatdırıram. Martın 23-ü övladları ilə birlikdə itkin düşən Cəlilabad rayonu sakini tapılaraq Bakıda ailəsinə təhvil verilib. Qeyd eləyək ki, o deməli 3 az yaşlı övladı ilə itkin düşmüşdü. Söhbət 29 yaşlı Cəlilabad rayonu sakini olan qadından gedir. Rusiyanın Samara vilayətində terror aktının qarşısı alınıb, hələlik ölkə mətbuatı, yerli media bu barədə ətraflı məlumat vermir. Biraz sonra növbəti buraxılışlarımızda bu barədə diqqətinizə çatdıracaq. Xankəndidə isə saatlı bomba, qumbaralar və silahlar tapılıb. Polis əməkdaşları Xankəndi şəhərində avtomat, saatlı bomba və qumbaralar aşkarlayıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatında qeyd olunur ki, keçirilən tədbirlərlə martın 25-də Xankəndi şəhər ərazisindən 6 avtomat silahı, 1 tapança, 6 tüfəng, 19 qumbara, 1 saatlı bomba, 19 alışdırıcı, 50 patron darağı, 6321 ədəd müxtəlif çaplı patron və digər sursatlar aşkar olunaraq götürülüb. Martın 25-də Qurbanova soyadlı bir qadın Ağdam rayon polis şöbəsinə ərizə ilə müraciət eləyərək baldızı olan şəxsi itkin düşməsini bildirib və aparılan ilkin araşdırma zamanı müəyyən olunub ki, 1999-cu il təvəllüdlü Ağdam rayon Ergi qəsəbəsində yaşayan deməli Qurbanova 25 mart 2024-cü il tarixdə yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Faktla bağlı Ağdam rayon polis şöbəsində araşdırma aparılır və çox maraqlıdır, gəlin itkin düşən baldızını axtarır. Sabahdan Azərbaycanda Novruz bayramı ilə bağlı 7 günlük tətil başa çatır və qeyd eləyək ki, artıq martın 20-21-i Azərbaycanda Novruz bayramı qeyd olunurdu. Bayramla əlaqədar 20, 21, 22, 23, 24, 25 və 26 mart qeyri-iş günləri idi. Sabahdan artıq iş başladı. Yadınızdadır, şəhərin mərkəzində, dəyərli izləyicilər, deməli, şəhərin mərkəzinə avtomobillərlə girişi qadağan eləmişdilər. Məsələ nə imiş? Deməli, bu şəhərin həmin ərazilərində dayanacaq yaradılıb və ödəniş neçədir? 15 dəqiqə qədər pulsuzdur, yarım saat, 1 manat və s. Və maşını birdən bilməsən, orada bircə sutka saxlayıb keçsən qaydanda 30 manat ödəyəcəksən. 30 manat. Çox qəribə bir maraqlı bir, qəşəng bir samballı qiymət qoyublar adımıza layiq. Musa Qurbanlı Qarabağa qayıtması ilə bağlı xəbərlərdən danışıb, bildirib ki, hələlik belə bir məsələ müzakirə edilmir. Və keçmiş SSR məkanının 10 ən bahalı futbolçusu müəyyən olunub. Yəni bunu beynəlxalq, belə deyək də, səviyyədə müəyyən ediblər. Orada siyahıda 7 Ukraynalı oyunçu var. 2 Gürcü oyunçu var. Onlardan biri Xviçə Kvaratskhelyadı. 80 milyon avro qiyməti var. Və Rusiyadan da bir futbolçu yer alıb. Çox maraqlıdır. Bizim futbolçular da hələ ki, görək, oyunlarda hakimləri sövməklə məşğuldurlar. Görək, maraqlı olacaq herhalde. Və dəyərli izləyicilər, sabahdan, daha doğrusu, bu rayonlara qar yağıb, söhbət hansı rayondan gedir? Mart ayıdır, qışda deyəsən hava çox xoş keçmişdi, onun əvəzini çıxır yazda. Kifayət qədər, deməli, Şahdağda 54 cm, Qırızda isə 3 cm qar yağıb. Dəyərli izləyicilər, bu saatı olan məlumatlarımız bu qədər. Növbəti buraxılışlarımızı izləmək üçün YouTube və TikTok kanallarımıza abunə ola bilərsiniz.